Ordumuz bizim üçün sərhəddəyken, sən də onlar üçün evdə qal, Azərbaycanım. Həkimlər bizim üçün xəstələri sağaldarkən, biz də onlar üçün evdə qalaq, Azərbaycanım. Polislərimiz bizim üçün növbədəyken, biz də onlar üçün evdə qalaq, Azərbaycanım. Müəllimlərimiz bizim üçün çalışarkən, biz də onlar üçün evdə qalaq, Azərbaycanım. Onlar minlərlə həyatı xilas edərkən, biz milyonlarla həyatı xilas etməyi bacararız. Dövlətimiz yaşamağımız üçün mücadilə edərkən, sən də xalqımız üçün evdə qal, Azərbaycanım. Gələcəyə ümid olmaq üçün evdə qal, Azərbaycanım. Mənim üçün evdə qal, Azərbaycanım.